Moskvada İslam Mədəniyyət Mərkəzində Azərbaycanlı müminlər, həmyerlilərimiz Qurban Bayramının bayram namazını qılırlar. Nəzərinizi çatdıraq ki, Qurban Bayramı münasibəti ilə Rusiya Federasiyasının prezidenti, baş nazir Dmitri Medvedev də müsəlmanlara təbrik məktubu göndərib və məktubda müsəlmanların Rusiya Federasiyasının siyasətinə, iqtisadiyyatına, mədəniyyətinə verdiyi tövbələr qeyd olunur. Həmçinin qeyd olunur ki, bu bayram insanlar arasında mərhəmətliyi və sevgiyi aşlayır. Nəzərinizi çatdıraq ki, bayram namazından sonra Rusiya Azərbaycanlıları qurban kəsmək üçün məntəqələrə yollanacaq və öz qurbanlarını kəsəcəklər.